Hə, gözəl insanlar. Hər birinizə uğurlar arzu edirəm. Hər birinizə uğurlar arzu edirəm. Gəlin başlayaq bu sualdan. Görək qanunayğınlıq necədir? Suallarınız olsa chat bölməsinə yazın, mən görürəm. 2023-cü il müxtəlif dövrlərində Azərbaycan alüminium MMC-nin ixrac göstəricilərini göstərən cədvəl verilib. Bu tip sualları yüksəlişdə çox tez görəcəksiniz. 2023-cü ilin birinci yarımili üzrə diqqət eləyin, şərtə baxın. Rekord olunur dərsimiz, zəhmət olmasa hər kəs səsi bağlasın. Bu birinci yarımil üzrədir, bu isə birinci rübdür. Yarım il deyəndə yanvar ayından yanvar, fevral, mart, aprel, may və iyun 6 ay nəzərdə tutulur. Amma birinci rüb deyəndə yanvar, fevral, mart ilk 3 ay nəzərdə tutulur. İndi bizdən ikinci rübü istəyəndə biz nəyi? Aprel, may, iyunu götürmüş olacağıq. Birinci yarımil üzrə göstəricimiz 66.9'dur. Yəni bu 6 ay birlikdə 66.9'dur. Amma birinci rüb yanvar, fevral, mart isə 32.8'dir. Deməli, mən ikinci rübü tapmaq istəsəm, toplam 6'sı bir yerdə 66.9'dursa, bundan çıxmalıyam 32.8'ini ki, ikinci rübü tapa bilim. Çünki birinci rüblə ikinci rüb ikisi bir yerdə 66.9'dur. Əla, suala bir dənə baxaq. Bu öncəki ilə nəzərən azalmanı göstərib. Bu da faizlərin göstəriciləridir. Bu qədər faiz azalıb. 2023-cü ilin ikinci rübündə Azərbaycan alüminium MMC-nin ixrac etdiyi məhsulun həcmi öncəki ilin analoji göstəricisindən neçə faiz azdır? Deməli, 2023-cü ilin gəl ikinci rübünü tapaq. Necə tapacağıq? Olduğu kimi 66.9'dan çıxacağıq 32.8'ini. Bu bizə verəcək 34.1. Bu 2023-cü ilin göstəricisidir. İndi biz öncəki ilin qiymətini tapmalıyam. Nə etməliyik? Bunların bu faizlərə nəzərən öncəki ilə qaytarmalıyıq. Diqqətlə qulaq asaq. Öncəki ilə qaytaranda, əgər ki, əvvəlki ilə nəzərən 28.4% azalıbsa, əvvəlki il göstərici 100 idisə, indi bu 100-dən 28.4% azalıb da 71.6% qalıb. 100-dən 28.4'ünü çıxdım. Və bu 71.6 burada gördüyün ədədə bərabər olmalıdır. Yəni 66.9 ədədimiz 71.6 faizdir. Bəs öncəki ilin göstəricisi, yəni 100% nəyə bərabərdir? X-ə. Gəlin bunu tapaq. Tənasübümüzü nə edirik? Çarpaz vururuq. 66.9'u 100'ə vurub, aldığım cavabı 71.6'ya bölürəm. Bu isə bizə 93 tam. Davamında ədəd çox uzun alınır. Məsələn, 43, 57 və s. çox uzun alınır və bunu siz buradaca yuvaraqlaşdırıb hesablayanda cavab variantlarına uyğun gəlmiş olacaq. Problem yoxdur. Belə deyim sizə. Bəzən cavab variantları çox yaxın olsa bir-birinə, verilmiş ədədi yazıb da, burada da uzun bir ədəd alınsa, o ədədi də olduğu kimi yazıb, onsuz da kalkulyator əlinizin altındadır. O dəqiqliyi ilə hesablayıb, ən axırdakı cavabı təhlillərə qədər yuvaraqlaşdırsanız, daha dəqiq cavab alacaqsınız. Amma burada sıxıntı olmayacaq. Niyə? Çünki cavab variantları bir-birindən çox fərqlənir və deyir, cavabı təhlillərə qədər yuvaraqlaşdır. Bu 3'ə nəzərən yuvaraqlaşdıranda 3'dən sonraki ədəd 4 olduğuna görə belə çıxır ki, bu 3 dəyişməməlidir, yəni 93 olaraq qalmalıdır. Əgər 5, 6, 7, 8, 9 olsaydı, bu bir vahid artacaqdı. Bu aydın məsələdir. Gəlin indi baxaq, 32.8 əvvəlki ilə nəzərən necə dəyişib? 35% azalıb.
Əvvəlki ili 100 yazıram. İndi bu 35% azalıb. 100-dən çıxıram 35-in, qalır 65%. Bu 65%-in buradakı ədədə, yəni 32.8-ə bərabərdir. Öncəki ilin faizi 100%-dir. Buna da bir x yazam və çarpaz vuraq. 32.8-i vurdum 100-ə, aldığım cavabı 65-ə böldüm. Burada da 50 tam davamında 4 olduğuna görə 50 tam onda 4. Burada 4 götürülmür. Təşrihlərə qədər yuvaraqlaşdırsaq. İndi 93-dür, o biri də 50-dir. Bunların nəyindən? Deyir ki, MMC-nin ixrac etdiyi məhsulun həcmi bu 93 olan birinci yarım ilin göstəricisidir. Yəni 6 ayın. Birinci rüb isə ilk 3 ayın göstəricisidir. Mən bayaq o burada yazdığım kimi ikinci rübü tapanda nə edirəm? 93-dən 50-sini, o 2-dən 50-ni çıxıram ki, yerində qalsın 43. İkinci rübün qiyməti. 23-cü ildə göstərici budur. 22-ci ildə də ikinci rübün göstəricisi budur. Diqqət edin. 23-cü ilin ikinci rübündə MMC-nin ixrac etdiyi məhsulun həcmi öncəki ilin göstəricisindən dan hansına aiddirsə, həmin ili 100% götürürük, digərini isə x% götürürük. Dan-dəni yadınızda saxlayın. Deməli, 100-ü vurmalıyam 34.1-ə, aldığım cavabı da bölməliyəm 43-ə. Bu bizə verəcək 79.3. 79.3. Onda 3'ü də yazmıram, təhlillərə yuvaraqlaşdırdım, 79 qalır. Bu 79'dur, bu isə 100'dür. Deyir, neçə faiz azdır? Cavab variantında 79 olsa götürmək olmaz. Çünki 79 100-dən nə qədər azdır deyəndə 100-dən 79'un çıxmaq lazımdır, 21% azdır. Sizin doğru cavabınız 21%'dir. Olduğu kimi bu formada düşüb, sadəcə bu sualı indi yazmayacağıq. Niyə? Çünki burada faizlər verilməlidir. Baxın, qızıl verilib, gümüş verilib, hər şey verilib, qiymətlər verilib. Öncəki ilə nəzərən dəyişmənin faiz, burada faizlər düşməyib. Bu sualın əslini mən sizə izah eləyəcəm. Yəni növbəti testlərimizdə burada faizlər düşməyib. Amma yüksəlişdə düşmüşdü. İndi bu PDF-in içərisində nətər olubsa düşməyib. Baxaq bu suala. Bu sualların əsas mahiyyətini başa düşmək lazımdır. Gözəl insanlar, verib ki, 2023-cü ilin yanvar-iyun aylarında kiçik və orta biznes evlərində dövlət qurumlarını C2B ilə işarə eləyir. Biznes qurumlarını B2B ilə işarə eləyir. Sahibkarlara göstərdiyi xidmətlərin saylarını əks etdirən cədvəl verilib. 2023-cü ilin yanvar-iyun aylarında kiçik orta biznes evlərində biznes qurumları tərəfindən həyata keçirilən xidmətlərin sayı dövlət qurumları tərəfindən həyata keçirilən xidmətlərin sayının neçə faizinə bərabərdir? Çox sadə sualdır. Deməli, hər biri kiçik orta biznesdir və hər biri 2023-cü ilə aiddir. Toplam hamısı bir yerdə deyir, kiçik orta biznes evlərində biznes qurumları tərəfindən keçirilənlərin sayı. Biznes, baxırdım ki, burada B2B olandır. Yəni 6292, 332 və 586. Bu üçünü bir yerdə toplayıram. Bu bizə 7210 verir. 7210 verir. Kiçik orta bizneslər bu qədər oldu. Bir də var, dövlət qurumları tərəfindən həyata keçirilən xidmətlərin sayı. Dövlət qurumları baxıram ki, C2B olandır. Yəni, burada gördüyüm ədəd 148.965 üstəgəl 28.716 üstəgəl 12.482 bərabərdir. Bu elədi 190.163. Deyir ki, bu 7210
biznes qurumları olan digərlərinin, yəni dövlət qurumlarına tərəfindən həyata keçirilənlərin neçə faizidir? Onda bu ədədin neçə faizidir deyəndə bu ədədi 100% götürürük, digərini x götürürük. Yəni bu kiçik ədəd böyük ədədin neçə faizidir deyəndə həmin o böyük ədədi 100 götürdüm, digərini x götürdüm və başladım çarpaz vurmağa. 7210-u vururam 100-ə, bölürəm 190.163-ə. Bu bizə verir 2,2. Düzmü tapdım? Deməli 7210-u vurdum 100-ə, böldüm 190.163-ə. 3 tam %79 elədi. 3 tam %79. 3 tam %79-u görək yuvaraqlaşdırmaq lazımdır. Onda birlərə qədər. Vergüldən sağdakı rəqəmə əsasən yuvaraqlaşdırmaq lazımdır. 7-dən sonra gələn 9 olduğuna görə bu bir vahidə artıb olacaq 8. Yəni 3,8 sizin doğru cavabınızdır. Yox, burada ay məsələsi yoxdur. Burada ay məsələsi yoxdur. Elə ümumiyyətlə verib. Yəni məsələn mən bunu sizə belə bir lap xırdalığınla mahiyyətli izah edeyim və ədədlərimiz böyükdür sadəcə. Bax məsələn bura yazıram 5, bura yazıram 2, bura yazıram 4, bura yazıram 3, bura yazıram 9, bura yazıram 2. Deyirəm ki, ay gözəl insanlar, bu xətt çəkdiklərimin cəmi, yəni 7, digər 5-in, sonra 4-ün və 9-un cəminin 18-in neçə faizidir? Çox sadə, yəni bu ikinci sinif riyaziyyat məsələsidir. 7 18-in neçə faizidir? 18-i 100% götür, 7-ni x faiz. Çarpaz vur hesabla. Ya da ki 7-ni böl 18-ə riyaziyyatçılar bilir. Vur 100-ə. Bir ədəd digər ədədin neçə faizidir deyəndə birinci ədədi ikinci ədədə bölüb 100-ə vurmaq lazımdır. Sadəcə uzun olan hissəsi yüksəliş özüdür də cümlələri uzun verir və görürsünüz 148.965 nədir? Bunun yerinə 14 yazsa da biz bunu həll edə bilərik. Sadəcə proses uzun olsun və biraz vaxt geçsin deyə belə yazılır. Bir qəbulun içərisində təsəvvür edin ki, nə qədər ədədi orta olar? Bir qəbulun içərisində təsəvvür edin nə qədər əvvəlki ilə nəzərən artım və azalma olar. Faizlə bağlı nə edə bilər ki? Faizlə bağlı ya artım azalma olacaq, ya ədədi ortanın faizi olacaq, ya da ki, yəni nə olur olsun yenə də gəlib eyni şeyə çıxır. Məsələn, dərslərin xeyri odur ki, bu sualı nə cürə dəyişsin, sən əvvəlki ilə nəzərən artımı və azalmanı başa düşsən, rahat şəkildə işləyə biləcəksən qarşına çıxan istənilən bir sualı. Baxaq bu suala görək nə deyir. Deyir, 2023-cü ilin yanvar-iyun aylarında Naxçıvan Muxtar Respublikası büdcəsinin gəlir və xərclərini və bu göstəricilərin 2022-ci ilin müvafiq dövrü ilə müqayisəsini faizlə göstərən cədvəldən istifadə edərək tapşırığı yerinə yetirin. Deyir, gəlirlər buradadır, xərclər buradadır. Gəlirlər və xərclər öncəki ilin analoji göstəricinə nisbətən faizin azalmalarını verib. Bu bayaqçı sualına eynidir. 22-ci ilin yanvar-iyun aylarında Naxçıvan Muxtar Respublikası büdcəsinin xərcləri gəlirlərindən neçə faiz azdır? Görün necə sadə sualdır. Bu 23-cü ili verib 22-ci ili soruşur. 23-ün göstəriciləri var, faizləri də var. Əvvəlki ilə nəzərən həmin faizlərlə qayıdıb biri digərindən neçə faiz azdır, xərc gəlirlərdən neçə faiz azdır, onu hesablamış olacaq. Gəlin hesablayaq. Deməli, birincisi, öncəki ilin göstəricisini 100 götürsəm, bu öncəki ilə nəzərən 16,4% azalıb. 100-dən çıxırsan 16,4-ünü. Qalır 83,6. Və bu 83,6 bu ilin 2023-cü ilin göstəricisidir. 245,8-ə tənasüb. 100 x yazılmalıdır.
Öncəki il 100% yazdığımıza görə 100-ə x yazacağıq. Yəni 245,8-i 100-ə vurub böləcəyik 83,6-ya. Bu ədədimiz eləyəcək 294. Gəlin digərini hesablayaq. 12,8% azalıb öncəki ilin göstəricisi 100-dürsə, 100-dən azalıb 12,8 qalıb yerində 87,2 və bu göstərici 236,5-ə bərabərdir. 236,5-imiz 87,2%-ə bərabər idisə, bəs öncəki ilin 100%-in göstəricisi nə qədərdir? X 236,5-i vururuq 100-ə, bölürük 87,2-yə. Bu bizə verir 271. Və salam. İndi 294 gəlirdi. 271 xərcdir. Deyir ki, xərcləri gəlirlərindən neçə faiz azdır? Dan, dən hansına aiddirsə onu 100% götürürsən, digərini x%. Gəlir olanı 294-ü 100% götürürük. Xərc olan 271-i isə x%. Bir dənə də tənasüb budur. 271-i vurursan 100-ə, bölürsən 294-ə. Bu da sənə verir 92%. İndi cavabda 92% olsa qaçıb onu götürmək olmaz. Deyir, neçə faiz azdır? 92% 100%-dən 8% azdır. Yəni 100-dən 92-sini çıxırsan 8% azdır. Doğru cavab ikinci 8 olacaq. Deməli, biz buna oxşar bir sual işləmişik, amma bu sualın eynisi deyildi o. Verib ki bizə 2000, siz işləyin İsmail bəy, 2023-cü ildə ilə aid qeyri-neft sektoru üzrə Azərbaycanın 3 ölkəyə ixracını milyon dollarla göstərən diaqram verib. Və burada mahiyyətinə baxırıq ki, baxın, bu işarə ilə göstərilənlər burada kənarda izahında verilir ki, bəli 115%-dir Vüqar bəy. 2023-cü ilin yanvar-iyun ayları üzrə qeyri-neft sektoru üzrə 3 ölkəyə ixrac olunanlar. Bir də var 2023-ün iyun ayı üzrə. Bir var yanvar-iyunu, bir var yalnız iyunu. Bizdən soruşur ki, 2023-cü ilin yanvar-may ayları ərzində Türkiyəyə ixrac həmin dövrdə Rusiyaya ixracın neçə faizinə bərabər olmuşdu? Bayaq yazdığımız suala oxşuyur bu. Deməli, yuxarıda sarı ilə göstərilənlər yanvar, fevral, mart, aprel, may və iyun ayıdır. Aşağıda göstərilən romb olan isə bax bunun neçə ayı? 5 ayını göstərir. İyun ayı qalır orada. Deməli, aşağıda göstərilən daha doğrusu burada bizə verir yalnız iyun ayını. Digər yanvar, bəli, digər yanvardan maya qədər olan aşağı hissədədir. İndi diqqət edirik nəyə? Bizdə verib Türkiyə üzrə yanvar, may. Türkiyə üzrə yuxarıdakı bütöv bunun hamısı birlikdədir. Yəni 512,5. Aşağıda gördüyüm 47,8 isə bunun yalnız iyun ayında olanıdır. İyunu buradan çıxıram ki, yerdə qalan 5 dənəsi yanvar-may ayı arasında olan bizə lazım olan olsun. Yəni 47,8. Çıxanda bu qalacaq 464,7. Bir də baxırıq Rusiya üzrə. Rusiya buradadır. Yuxarıda gördüyüm yanvardan iyuna, aşağıda gördüyüm yalnız iyundursa bunları bir-birindən çıxmalıyam. 552,2-dən çıxacaq 148,2-ni. Bu isə bizə 404 verir. İndi görün hansından. Türkiyəyə ixrac, yəni bu ədəd
Rusiyaya ixracın neçə faizidir? Rusiyaya ixracın neçə faizidir deyəndə o Rusiyadakı ixracı 100% götürürük, Türkiyədəkini isə x% götürürük. Və başlayırıq çarpaz vurmağa. 464.7-ni 100-ə vurub bölürəm 404-ə. Bu bizə verir 115. Davamı da var, amma götürülmür davamı. 115%. Bu 100%'dir, bu 115%'dir. Deyir ki, neçə faizidir? Elə cavab 115%. Cavab oldu 115. Yox desəydi ki, Türkiyəyə olan ixrac Rusiyaya olan ixracdan nə qədər çoxdur, deməli onda aradakı fərqə baxacaqdıq. Çıxıb 15 yazacaqdıq. Yox əgər, bura qədər hər şey okeydir də. Yox əgər desəydi ki, Rusiyaya olan ixrac Türkiyəyə olan ixracın neçə faizidir? Bu dəfə Türkiyədəki ixracı 100 götürüb digərini x yazacaqdım. O şeyə diqqət etmək lazımdır. Bu sualımızın cavabı da 115-dir. Bəli, bu sualdan işləmişdik. Deməli, bu sualda qanunauyğunluq belədir. Deyir, 3 sektor üzrə 900 milyondur və avtomobil, hava nəqliyyatı, avtomobil, bir də hava nəqliyyatı, avtomobil, bir də metro. Burada, indi yazacağım. Və şərtə baxırıq ki, aşağıdakı diaqrama əsaslanaraq və avtomobil nəqliyyatını seçən sərnişinlərin 95%-nin avtobus, 5%-nin isə minik taksilərindən istifadə etdiklərini bilərək, deməli, avtomobili seçən iki hissəyə bölünür. Avtobus və minik olanlar. Çox gözəl. Üçü bir yerdə 900 milyondur və üçü də faizlərə əsasən bölünüb. 900 milyon 3 dənə faiz əsasən bölünüb və şərtə baxın, görün sizdən nəyi soruşur? 2023-cü ilin yanvar-iyun aylarında Azərbaycanda avtobusların xidmətindən istifadə edənlərin sayı, taksi, metro və hava nəqliyyatlarından istifadə edənlərin saylarının cəmindən neçə dəfə çoxdur? Bu sualı belə yazacağıq. Birincisi, bir dənə bunu dəqiqləşdirək. Hava nəqliyyatı, mən elə güman eləyirəm ki, bu avtomobil idi. Bu yazısı düşməyib. Digəri isə metro idi. Müəllim, məncə də qırmızı avtomobildir. Çünki orada çoxdur deyirsə, avtobuslar ancaq qırmızıda ola bilər. Bəli, qulaq asırıq. Qırmızı olana avtomobil yazdıq. Yaşıl olana da metro yazdıq. İndi diqqətlə qulaq asırıq. Toplam 900 milyondur. Bizə nə lazımdır? Avtobus xidmətlərindən istifadə edənlərin sayı. Avtobus deyəndə qırmızı rəng olanı götürəcəyik. Yəni 900-ün 87.3%. 900-ü vuracağıq 87.3-ə, böləcəyik 100-ə. Bu bizə 785.3 verəcək. 3 milyon. Sonra baxırıq nəyə? İstifadə edənlərin sayı taksi, metro və hava nəqliyyatından xidmətdən istifadə edənlərin sayları cəmi. Baxıram ki, metro aşağıda olandır. Metro olan yaşıl rəng olandır. Yəni 900-ün 12.2-si. 900-ü vururuq 12.2-yə bölürük 100-ə. Bu eləyir 109.8. Bir də metro, taksi, bir də taksi var. Taksilər buradadır. Taksi isə avtomobilin 5%-idir. Avtomobil bu 785.3 olan idi. 785.3-ün neçə faizi? 5%. Vur 5-ə, böl 100-ə. Bu eləyəcək 39 tam 1000-265. Aha. Bir də var, metronu yazdım, hava nəqliyyatı olanda göy rəng olandı. Bu göy rəng olan da ümuminin, yəni 900 milyonun 0.5%-idir. Bu da bizə 4.5 milyon verir. Bu üçünün birlikdə cəmindən neçə dəfə çoxdur? Bax, burada gördüyüm bu ədəd. Üçünün cəmini tapıb, birini o birinə böləcəm.
109,8 üstəgəl 39,265 üstəgəl 4,5. Bu ədəd alındı. Neçə dəfə çox. Bu ədəd alındı 153,565. Bu da 785,3'dür. 785,3 bu ədəddən neçə dəfə çoxdur? Bölək də 153,565. Böləndə bu alındı 5,116. Bax belə bir şey alındı. Cavabı təkliklərə qədər yuvaraqlaşdıranda alındı. Mənim yazdığımdan cavab 5. Baxın, cavab 5 alınacaq bu. İndi qulaq asın görüm, bunun başqa variantı var mı? Toplam hamısına 100% deyirəm. Hamısına 100% deyirəm. Bu 100%'in elə bil 87,3% bura düşüb, 12,2% bura düşüb, yəni 900 milyon 100%'dir. 0,5% də bura düşüb. Avtobus xidmətlərindən istifadə edənlərin sayı. Baxıram ki, avtobus olan yoldaşlar. Elə bilməm burada bir dənə üzr istəyirəm, geri qayıdıram. Bir dənə saxlayın. Qırmızı rəng deyirsiniz. Bir dəqiqə. Yaşıl rənglər. Çox üzr istəyirəm. Saxlayın bir dəqiqə. Deməli, bu üçünün bir yerdə cəmi nə idi? Taksi, metro, hava. Bəli. Qırmızının 95%'ni tapmalıyıq. Tamamilə doğru deyirsiniz. Şərtə elə bilmişəm avtomobildir. Burada avtomobil desəydi elə 785,3 idi. Bununla razıyam. Biz 5% taksini tapdıq, amma avtobusu tapmadıq. Ay sağ ol, düz deyirsən. Bu avtobus olduğuna görə baxıram ki, avtobus avtomobilin içərisinə daxildir. Yəni neçə faiz? 95%. 785,3'ün tapacam 95%'ini. Bu mənə verəcək 746,035. Bax bu ədəddən neçə dəfə çoxdur, bax onu tapmaq lazımdır. Tamamilə doğrudur yoldaşlar. Bax orada mən avtobus sözünü avtomobil oxumuşam. Deməli biz 746,035'i böləcəm 153,565'e. Bu da təsadüfə baxın 4,85 eləyir və bunu təkliklərə əsasən yuvaraqlaşdıranda 4'dən sonra 8 gəldiyinə görə bəli, yenə də 5 eləyir. Yəni, imtihanda olsam onsuz yenə də düz yazacaqdım bu sualı. Amma bayaq yazdığım kimi bunu 100% götürsək. 100'ün 12,2% bura düşüb, 87,3% bura, 0,5% bura. Deyir, avtobusdan istifadə edənlər 87,3%'in özü 2 yerə bölünür. 95%, bir də 5%. Avtobusu tapmaq istəsək, biz elə 87,3'ün 95%'ni də tapa bilərəm. Bu bizə 82,935 verəcək. Sonra verib taksi, metro, hava. Taksi yuxarıda, taksi bir dəqiqə tapım deyəcəm. Taksi buradadır. Taksi də onun 5%'idir. Necə tapılır? 87,3'ün 95%'ini necə tapırıq? Vururuq 95%'e bölürük 100'ə. Taksini tapanda 87,3'ün 5%'ini tapacam. Vuracağıq 5'ə, böləcəyik 100'ə. Bu eləyəcək 4,365. Sadəcə faizlərlə işləyirəm, ədədlərlə işləmirəm. Metronu tapmaq istəsəm, metro olan bu yaşıl rəng olan idi. Yəni 12,2% elə. Bir də hava nəqliyyatına baxsaq, göy rəng olandır. 0,5%'dir. Bu üçünün cəmi, bir də bu ədəd. Üçünün cəmi gör neçə eləyir? 4,365 üstəgəl 12,2 üstəgəl 0,5. Görə hələ düzgün cavab verilməyək, bəlkə verməyəcək.
alınacaq 17,065. Bir ədəd digərindən neçə dəfə çox? İndi baxaq. 82,935 bölünsün 17,065 idi o. 0,65. Həmin ədədin aynısının tıpqısı alındı. 4,85. Təhlillərə əsasən yuvaraqlaşdıranda 4-dən sonra 8 gəldiyinə görə bax bunu 5 götürürəm. Doğru cavab 5-dir. Deməli, bu sualda verib ki, 2023-cü ilin 1-ci yarımilində Azərbaycanın dövlət büdcəsi xərclərini və 22-ci ilin müvafiq dövrü ilə müqayisəsini faizlə göstərən diaqram verilib. Bu diaqramda göstərilən 23-cü ilin göstəricisidir. Və ox, görürsünüz, burada artımdır, burada azalmadır. Burada yeni göstərilməyib. Bax, bunun yazıları qara rəng olub arxa fon ona görə. Deməli, bu artımdır əvvəlki ilə nəzərən. Bu oxsa azalmanı göstərir. Baxın, bunun gedişatını deyəcəm. İndi burada sadəcə yazılar düşməyib. Çox güman ki, doğru cavaba gəlib çıxamayacaq. Yenə bayaqki kimi elə faizlərlə işləmək olar. Toplamı götürürsən 100%. 2022-ci ilin 1-ci yarımilində Azərbaycan dövlət büdcəsi xərclərini cari əsaslı dövlət borcuna və öhdəliklərinə xidmətlə bağlı xərclər milyon manatla müəyyən edin. Yəni burada 22-ci ilin 1-ci yarımilində nə etmək lazımdır? Azərbaycan dövlət büdcəsi xərclərini milyon manatla müəyyən edin. Bunun hər üçünü əvvəlki ilə qayıdıb da burada qiymətlə tapmaq lazımdır, ədəd olaraq tapmaq lazımdır. Burada görsünüz variantlar da ədəd olaraq verilir. Toplam yoldaşlar bu ədədin bir dəfə bu faizini tapırsan, daha doğrusu burada ədədlər də yazılmalıdır. Əslində ədədlər verilməyib. Məsələn, bu verilmiş ədəd, burada məsələn tutaq ki, hansısa bir ədəd veribsə, o ədəd əvvəlki ilə nəzərən bu qədər faiz məsələn artıb, əvvəlki ilə nəzərən bu 27,8% artıb, bu da əvvəlki ilə nəzərən 3,1% azalıb. Bunun üçünü də tapırsan, tapandan sonra heç nə, üçünün də cəmini götürəcəksən. Və salam. Deyir, hər bir respondent, bazı dərslərinə qoşulan yoldaşlar bu sualı görüb. Respondent 6 məşğuliyyətindən yalnız birini sevdiyini bildirib. Nəticələri göstərən diaqramlardan istifadə edərək respondentlərin təqribən neçə faizinin televizor izləməyi və idmanla məşğul olmağı sevdiyini müəyyənləşdirin. Burada 2300 nəfərdir, burada 1100 nəfərdir. 2300 nəfərin televizor və idman. Gəl tapaq da televizor olan budur, amma faizi verilməyib. Niyə verilməyib? Deyir özün tap ona görə. Burada hamısını toplamalısan. 3%, sonra 16%, 13%, 14%, bir də 32% və salam. Bu elədi 78%. Deməli, burada 22% çatışmır. Bax, bu 22% özün yazmalısan. Gəl digərində hesablayaq. Baxın, burada verilməyib bu. Deməli, 8%, üstəgəl 23%, üstəgəl 12%, üstəgəl 17%, üstəgəl 16%. Bu elədi 76%. Deməli, bunun 100% olması üçün bunun 24%-i çatışmır. Yaxşı, televizoru izləmək və idman. Televizoru izləməyin rəngi 22%-dir. İdman 16%-dir. Bu ikisi bir yerdə eləyir 38%. Deməli, 2300-ün 38%-ni necə hesablayırıq? 2300-ü vururam 38, davamında da bir dənə faiz işarəsi. Eləmi? 38%, bu elədi 834. 874 daha doğrusu. 874. Sağ tərəfdə 24% ilə 12%, bu eləyir 36%. 11.100-ün 36%-ni tapırıq. 11-i vururam 36-ya. Bu eləyir 396. Bu ikisi bir yerdə. Nəticəni göstərir. Diaqramda istifadə edən respondentlərin təqribən neçə faizinin ümumilikdə nə qədər respondent var burada? 2300 buradadır, 1100 buradadır. Toplayanda 3400 nəfər adam var imiş. Və bunların cəmi qədər
874 üstəgəl 396 qədər. 1270 nəfəri idman və televizorla məşğuldur. Onda 1270 3400-ün neçə faizidir? 3400-ü 100% götürürəm, digərində x götürürəm. 1270-i vururam 100-ə, bölürəm 3400-ə. Bu ədədi 34-ə bölsək də olardı. 37 tam %35 aldım. 37 yuvaraqlaşdıraq olsun 37. 37-yə baxın. İndi isə yüksəlişin diaqramlar hissəsindən çıxdıq. Bu dəfə keçirik abstrakt hissəsinə. Bilirsiniz ki, bu abstrakt figurlar çox tez-tez düşür və bu cürləri də çox rəngli suallarda çox tez-tez düşür. Belə olan halda elementlər deyirdik biz. Ayrı-ayrı baxmaq lazımdır. Birinci məsələn rənglərə baxın. Görək elədir Orxan bəy. Sən birinci sətirdə sarı rəng var, 2-də var, amma 3-də sarı rəng yoxdur. Bu iki variantı tez çıxdım. Figurlarla işləyəndə mütləq şəkildə nə etmək lazımdır? Variantları çıxmaq lazımdır. Yaxşı, baxıram içəridəki, məsələn, ulduz. Bu gördüyüm figur. Varmı burada? Burada var. Amma 3-cü sətirdə görmürəm, bax. Amma bu 3-ü var, bax, olduğu kimi görürsünüz. Gözlüyün zəhmət olmasa. Burada görürsünüz, bax, kvadrata oxşayan figur. Burada 3-ündə də var. Deməli, bu sarının içərisində olan yoxdur. Sarının içərisində olan yoxdursa, ya birincidir, ya da sonuncu. Sonuncu ola bilərmi? Olacaq elə. Niyə? Çünki kənardakı figura fikir verəndə görürəm ki, bir dəfə bu tilləri olandandır, bir dəfə dalğalı olandır, bir dəfə də bax, bu ulduza oxşardır. Bir dəfə ulduza oxşar burada da var. Tilləri olan burada var, birinci sətirdə var, amma üçüncü sətirdə yoxdur. Deməli, üçüncü sətirdə olanı götürməlisən. Çünki bundan da 3 dənədir, bax. Yəni, bircə dənə sözlə ifadə edirəm. Hərəsindən, hər sətirdə bir dənədir. Həm rəngdən, həm də figurdan. Baxırıq bu suala. Bu sualda qanuna uyğunluq necə olacaq? Görürəm ki, məsələn, bu işarəni sətir boyu baxanda yerində saxlayıb. Burada isə saat əqrəbi istiqamətində bir addım yerini dəyişib gətirib bura, sonra bura gətirib. Deməli, burada gördüyüm işarəni saat əqrəbi istiqamətində 1-2 addım yerini dəyişib bura gətiribsə, indi bu dəfə 1-2 addım yerini dəyişəndə sağ aşağı tərəfə gəlməlidir. Baxın, hamısında sağ aşağı tərəfə gəlib. Saat əqrəbi istiqamətində 2 addım yerini dəyişdiyinə görə 1-2. Mən də 1-2 addım yerini dəyişəndə 2 nömrəsi yazdığım yerə gəlməlidir. Həmin o figur. Bu öz yerində. Plusa baxsam, sətir boyu 1 addım saat əqrəbi istiqamətində. Sonra 1 addım yerini dəyişib. Burada, hanı o plus? Buradadır. 1-2 addım. Bax, buradadır, bax, arxa tərəfdə. Sonra isə yenə 1-2 addım gəlib. İndi bu plusu götürürəm. Plus görürəm ki, yerində qalıb. Deməli, plus burada da yerində qalmalı. Plus dəyişməyib burada. Tamamilə doğrudur. Plus yerində qalmalı, amma indi mən biraz şey olsun deyə məsələn tək-tək yazıram, amma siz imtahanda variant çıxaraq işləyin. Məsələn, bu olmaz deyərək işləyin. Bu figurla bu figurda olmaz, avtomatik cavab bu olacaq. Niyə? Çünki bu sağ aşağı tərəfdə olmalı idi, yuxarı hissədə olmaz. Görürsünüz, heç x-ə baxmağa ehtiyac qalmadı. Amma x-in qanuna uyğunluğu necə idi? X baxıram ki, buradadır, sonra buradadır. Saat əqrəbi istiqamətində 1-2 addım yerini dəyişib, sonra 1-2 addım yerini dəyişib gəlib bura. İndi bu saat əqrəbi istiqamətində 1 addım yerini dəyişib gəlibsə bura, bu dəfə x sol tərəfə keçməlidir. Həqiqətən bizim cavabımızda da sol aşağı tərəfdə idi. Nəyə başa düşmədiniz, ay Məqsəd bəy? Səs açıb deyə bilərsiniz. Ümumiyyətlə, bu cədvəl tipli sualları sətir boyda baxanda cavab çıxa bilir. Sütun boyda baxanda cavab çıxa bilər. Yəni, hansı rahatdırsa o yolla baxmaq ən gözəlidir. Elə sual olur ki, sətir boyu baxmaq olar. Elə sual olur ki, sütun boyu baxmaq olar. Elə sual olur ki, hər iki formada baxmaq mümkündür. Keçək növbəti suala. Məsələn, bu suala baxırıq. Görürəm ki, bu sualda da məntiqi eynidir. Məsələn, sağ yuxarı tərəfə doğru baxan 3 dənə figur var.
Sol yuxarı tərəfə baxan 3 dənə fiqur var. Amma yuxarıya, yəni şaquli formada baxan ikisi var, 3-cü sətirdə yoxdur. Ona görə variantın B variantını çıxdım, yəni ikincini çıxdım. Sonra rənglərə baxıram ki, hər rəngdən hər sətirdə biri varsa, onda boz rəngdən 3-cü sətirdə yoxdur. Bunu da çıxdım. Sonra üçbucağa fikir verirəm ki, üçbucaq fiqurun hansı hissəsindədir? Burada necədirsə, burada da elədir. Bozun ayağındadırsa, yenə də bozun ayağında olmalıdır. Bozun ayağındadırsa, A ilə C-ni fərqləndirmək lazımdır. Məsələn, Y-ni çıxıram, amma A ilə C-ni fərqləndirmək lazımdır. Fikir verin, üçbucağın tili oturacağa tərəf baxır. A-dır, bəli, yoldaşlar. Baxın, burada üçbucağın tili oturacağa tərəf baxır. Tamamilə doğrudur. Amma bizim sualımızda isə C variantında isə görürsünüz, yuxarı tərəf baxır. Ona görə C yox, cavab olacaq A variantı, yəni birinci olacaq. Bu şeylərə diqqət etmək lazımdır. Xırda bir nüansla çaşdıra bilirlər. Bu gözəl sualdır. Bunun mən təkcənə də izahını demişdim. Video şəklində də var. Bunu da qrupunuza atmışdım. Bilmirəm, baxmışdınız yoxsa yox. Bunun ümumiyyətlə yüksəlişə qədər başqa heç yerdə olmamışdı bu sual. Ya da olmuşdu, mən görməmişdim. Deməli, məntiqi belədir. Bax, bu qara kvadratla, bu qara kvadratı A hərfi yazdığım üst-üstə qoyanda həmin qara kvadrat budur. Fikir verin. Qara kvadratın aşağısında burada kvadrat var. Burada da qara kvadratın aşağısında kvadrat var deyə bunları üst-üstə qoyanda bu aşağısındakı kvadratla bu aşağısındakı kvadrat üst-üstə düşür deyə ora qırmızı rəng yazır. Amma qalanlarına birində kvadrat olub, o birində olmayanda eləcə boz kvadrat yazır. Fikir verin. Məsələn, qaranın solunda burada kvadrat yoxdur, amma burada var. Birində var, birində yoxdur. Götürüb kvadrat yazıb, fikir verirsiniz. Məsələn, bunun sağında kvadrat var, burada sağında yoxdur. Görürsünüz, kvadrat yazıb. Sadəcə hansı hissəni qırmızı yazır? Qaranın yanında olan kvadratlardan üst-üstə düşən kvadratıca qırmızı yazır. Məsələn, baxaq. Qaranın solundakı kvadrat, burada da qaranın solunda. Hər ikisində kvadrat olduğuna görə bura qırmızı rəng olub. Məsələn, burada qaranın yuxarısında kvadrat var, amma burada yoxdur. Ona görə sadəcə boz rəng olub. Güman edirəm, mahiyyəti başa düşürük. Məsələn, baxıram ki, qaradan 2 addım aşağı gələndə, 1 addım da sağa gedəndə qırmızı rəng yazıb. Qaradan 2 addım aşağı gəlib, 1 addım sağa gedəndə kvadrat budur. 2 addım aşağı gəlib, 1 addım sağa gedəndə burada da kvadrat var. Bunlar üst-üstə düşdüyünə görə bura qırmızı rəng yazıb. Bəs biz bu sualı daha tez tapmağımız üçün nə etməliyik? Variantlara baxmalıyıq. Deməli, A ilə B-nin fərqi nədir? Burada baxıram ki, qara kvadratdan sağdan ikinci qırmızı olmalıdır, yoxsa yox? Sağdan ikinci budur. Sağdan ikinci budur. Deməli, ikisində də kvadrat olduğuna görə o qırmızı rəng olmalıdır. Qırmızı rəng olmalıdırsa, birinci getdi. Sonra baxıram, düz kvadratın sağında. Burada qırmızı var, amma bu birlərdə yoxdur. Görək olmalıdırmı? Düz kvadratın sağında. Burada kvadrat yoxdur, amma burada kvadrat var. Birində var, birində yoxdursa onu qırmızı rəng yaza bilməz. D-ni də çıxdım. Məsələn, bu iki variantın fərqi nədir? Qara kvadratdan aşağı ikinci. Qara kvadratdan aşağı ikinci. Qara kvadratdan aşağı ikincidə kvadrat var burada. Burada da var. Deməli, o qırmızı rəng olmalıdır. Olmalıdırsa C variantını çıxıram. B yoxsa Y. Bir baxıram. Deməli, qaradan bir addım aşağı, bir addım sağa. Qaradan bir addım aşağı, bir addım sağa budur. Bir addım aşağı, bir addım sağa budursa, deməli, burada qırmızı kvadrat olmamalıdır. Bunlar götürüb kvadrat yazıblar. Cavab olacaq sonuncu, yəni Y variantı. Bu sualda qanuna uyğunluq belə olacaq. Birinci buruna baxıram. Sola baxır, aşağı baxır, sağa baxır. Çünki saat əqrəbinin
əksi istiqamətində fırladır. Yuxarı baxır, sola baxır. Oxa fikir verin, saatın əksinə 90 dərəcə fırlandı. Bir də saatın əksinə 90 dərəcə fırlandı. Sağa baxır, yuxarı baxır, saatın əksinə fırlanır. İndi sola doğru baxmalıdır. Burada bu çıxar. Bir dənə o çıxdı. Nöqtəyə baxaq. Nöqtə baxıram ki, 45 dərəcə fırlanır. Sütun boyu baxanda, görürsünüz, bax, hansına necə rahatdırsa elə baxıram. Sütun boyu baxanda 45 dərəcə fırlanır. Məsələn, burada dilə, görürsünüz, gəlir ortaya, sütun boyu baxanda. Sonra gəlir bura. Yəni, saat əqrəbi istiqamətində 45 dərəcə. Yuxarıdadır, gəlir bura. Sonra hara gəlməlidir? Sonra orta hissədə olmalıdır. Orta hissədə olmalıdırsa bunu çıxıram, bunu çıxıram. Bu iki variant. Bu iki variantın fərqi oxlardır. Yüksəlişdə mütləq variant çıxaraq işləmək lazımdır, yoxsa çox vaxtınız gedər. Oxlara baxıram. Görürəm ki, bu oxa sətir boyu baxsam daha yaxşı olar. Çünki bura, indi mən görürəm də 135 dərəcə fırladıb, amma bura daha yaxındır. Aşağı baxan oxu belə çevirmək üçün saat əqrəbi istiqamətində 45 dərəcə fırlatmaq lazımdır. Bir dənə də 45 fırlatsam belə olacaq. Fikir versiniz. Belə baxan oxu 45 dərəcə fırladanda şaquli baxır. Sonra sağ tərəf. İndi sağa baxırsa, 45 dərəcə fırladanda belə baxırsa, bir dənə də 45 fırladanda C variantındakı kimi baxacaq. Daha doğrusu C niyə olur ki? C-ni çıxmışdım. Bu ola bilməz. Y variantındakı kimi olacaq. Doğru cavab Y variantıdır. Sahə sualları... Mənim bağlandı sualını düşsə gərək ən axıra saxlayaq. Vaxt çatsa eləyək, çatmasa da eləməyək. Allah köməyəsinə. Bu yoludur. Yəni, bağlantı sualının belə deyim ki, nisbətən düşən suallar da o qədər asan sual deyil. Həm də bu sualın videosu izahı var məndə. Tək sənə video izahı var. Onu da atacağım. Sadəcə uzundur da bunu. Ekrandan çək, bir bağla. Elədir. Bircə dənə xətti yazmasan cavabın səhv çıxacaq. Vaxt aparan sualdır yəni. Çətin deyil, amma vaxt aparandır. Onu işləmişdim. Hə, deməli, bu sual formatında çox tez-tez suallar düşür və deyir, kiçik kvadratın xanaları 1-dirsə, ümumi sahə, rəngli hissənin sahəsini tapın. Məsələn, 4 hissəyə böləndə... Bunu keçən dərs işlədik, Tatıq müəllim. Yox, bu deyildi. Dünən Yasırağa. Bu deyildi. Buna oxşuyur. Hə, bu deyildi, yox. Buna oxşuyur, amma bu deyil. Deməli, toplam sahəsi nə qədərdir? Bütöv sahəni tapmağa ehtiyac yoxdur. Birini tap, vur 4-ə. Məsələn, rəngli hissəni indi bu çox rahat verib də, sağ olsunlar. Məsələn, beləcə bölən kimi 1, 2, 3, 4, yarım, 5, 5 yarım. 5 yarımı 4-ə vuranda 22 eləyir. Və salam. Bilirsiniz, niyə bu belədir? Gəlin sizə bir dənə teo verim. Normalda bu sualı biz necə işləyirik? Normalda biz bu sualı 4 hissəyə böləndən sonra biz bütöv sahəni tapırıq. 3-ün 3-ə vururuq 9. 9-dan çıxırıq ağ hissələrin sahəsini. Görürük 1, 2, 2 dənə yarım, 3, 3 yarım. 3 yarım çıxanda eləyir 5/5. Bu sahə suallarının ümumiyyətlə həll yolu budur. 5/5-i də 4-ə vuranda eləyir 22. Amma bayaq mən dediyim isə nə idi? Bunun üçün rahat idi. Əsasən bu cür suallar, sahə sualında nə etmək lazımdır? Bütöv sahəni tapıb ağ hissəni çıxmaq lazımdır. Hə, mən keçən dərs dünən xatırlayırsınızsa sizə median, ədədi orta və modanı demişdim. Həmin o median sualı buydu, baxın. Verib ki, indeksin gün ərzində dəyişməsinə əks etdirən cədvəldən istifadə edərək tapşırığı yerinə yetirin. İndi sağ olsunlar hələ burada özləri izah eləyiblər, amma izah eləməyə də bilərdi. Çoxluqdakı ədədlərin ədədi ortası həmin ədədlərin cəminin onların sayına nisbətidir. Ədədlərin çoxluğunun medianını tapmaq üçün həmin ədədlər artma sırası ilə düzülür. Onların sayı təkdirsə ortadakı, cütdürsə ortadakı 2 ədədin ədədi ortası. Yəni toplayıb sayına bölürsən, 2-yə bölürsən eləyir onun medianı. Burada verib orta günlük göstəricisi onun medianından
onun medianından neçə faiz azdır? Bax, bunun toplam hamısının günlüyünü tapanda, orta günlüyü tapanda toplayıb sayına böləcəyik və ədədləri azdan çoxa düzəcəyik və medianı tapacağıq. Neçə vahid azdır? Aradakı fərqi tapacaqsın. Vəssalam. Yəni qalanı hesablamadır. Görürsünüz, çox rahat. Topla 4859 üstəgəl 4867 üstəgəl 4848 üstəgəl 4849 üstəgəl sizə inanıram 4842 üstəgəl 4826 üstəgəl 4827 topladıq və böldük sayına 7-yə 4800 cavabı da təklərə əsasən yoxlaşdırır. 4845 ədədi. Median deyəndə azdan çoxa düzək. Bunun ən kiçiyini görən varmı? 26 var burada. Sonra gəlir 27. Sonra 42. Sonra 48. Sonra 49 olandı. Sonra 59 olandı. Sonra isə 67 olandı. Və bu 3, 6 tək sayda olduğuna görə 1, 2, 3-ünü sağdan, 1, 2, 3-ünü soldan silirik. Ortadakı oldu 48, yəni 4848. Bunlar arasındakı fərq isə 3-ə bərabərdir. Sizin qrupla yoldaşlar cümləyi isə anlamıyorum. Moda nə idi? Moda ədədlər ən çox təkrarlanan ədəd idi. Məsələn 2, 2, 4, 4, 4, 7, 5 ədədlərindən moda dəbdə olandı. Bəli. Siz də elə izah edirsiniz. O vaxt mən abituriyentlərə izah edirdim ki, bu köynək moddadırsa, bundan hamı alıb istifadə eləyəcək. Müəllim, bir sual verim. Deyək ki 2, 2, 4, 4, 7, 5 olsa, 2 dənə olsa eyni ədəd. Elə sualı o dünən də dedim. Elə bir sualda sual çıxmayıb hələ ki qarşımıza. Yəni olmadı, yəni elə bir şey. Onunla bağlı bir şey verilməyib. Aha, oldu. Onda ikisi də mod olur da onda. Bəli. Onda ikisi də mod olur. İkisi də olar, hə. Yəni hər ikisi eynidirsə, ikisi iki mod Mantiq olur. əldə olar. Gəlin baxaq bu tərəzi sualına. Deyir ki, tərəzi sualını burada işləyən o qədər gözəl insanlar var ki, və bazı dərslərimizdə gözəl insanlar tərəzilərlə bağlı ayrıca bir dərs ayıracam sizin qrupla və asandan çətinə nə qədər tərəzi varsa yüksəlişdə düşənlər, bazada olanlar, plus da daha çətin testləri var. Onların hamısının tək izahına baxmış olacağıq. Amma bir dənə bu tərəziyəcə baxaq görək nə dedik. Tərəzilərin tarazlıqda olduğunu və onların qollarındakı fiqurların hər birinin çəkisinin sıfırdan fərqli olduğunu nəzərə alaraq sual işarəsinin yerinə uyğun olan cavab variantını tapın. Tərəzilərdə deməli belə bir qayda var ki, bu tərəzinin məsələn, bu gözü 8-dir, bu gözü 8-dirsə, bu biri tərəzidə, bu göz 4-dür, bu gözü 4-dürsə, deməli, 8 plus 4 eləyir 12. Burada 8 plus 4 eləyir 12. Bu nə oldu? Alt-alta toplama oldu. Deməli, tərəziləri alt-alta topladığın zaman nə oldu? Bir-birinə bərabər oldu. Yaxşı. Bir də baxırıq, tərəziləri çarpaz toplayan. 4 üstəgəl 8 eləyir 12. Bir də 8 üstəgəl 4, bu da eləyir 12. Bunlar da bir-birinə bərabərdirsə, qayda çıxır ki, alt-alta da toplasan, çarpaz da toplasan, nə olur? Tərəzilərin qolları bir-birinə bərabər olur. Bu demək ki, birini soldan, birini sağdan, birini soldan, birini sağdan götürmək çarpaz toplamaqdır. Amma hər ikisinin sol tərəfini, hər ikisinin sağ tərəfini toplamaq isə alt-alta toplamaq deməkdir. 3 dənə dairə lazımdır bizə.
Bunun solunu, digərinin sağını yanaşı qoyuram. Fikir verin. 2 dənə dairənin yanına bu üçbucağı yazıram. Sağ tərəfdə bunları da əlavə edirəm yanına. Bir dənə də alınır 5 bucaqlı. Bu bərabərdir. Bu tərəzinin sağ tərəfini götürürəm. Beş bucaqlımızdır bu. Qara dairə. Bir də məktub formatında olan. Digərinin sol tərəfini götürürəm. Qara üçbucaq, bir də qara dairə. İndi tərəzilərin gözlərindən eyni olan işarələri, yəni eyni olan ağırlıqda olan çəkiləri nə edə bilərəm? Götürə bilərəm və yaxud əlavə edə bilərəm. Yəni hər iki tərəfdən bax, bu məktub hər ikisində varsa onu siləcəksən. Hər ikisində 5 bucaqlı varsa onu siləcəksən. Hər ikisində 3 bucaq varsa onu siləcəksən. 1, 2, 3 dənə dairə. Söhbət bu dairələrdən gedir. 3 dənə dairə bərabərdir 1, 2 dənə qara dairəyə. Vəssalam. Bəs sual gəlsə ki, müəllim, hardan bildiniz ki, bu sualda elə baxan kimi bunun solunla digərinin sağını topladınız. O birinin də sağınla bunun solunu topladınız. Yəni hardan gördünüz ki, baxan kimi bu çarpaz toplamadır? Çünki bu sualın həllini bilirdim. Həllini bilmədən bunun çarpaz olduğunu bilmək olmazdı. Bəs nə edək? Bir dəfə çarpaz toplayaq, eyni fiqurları silək. Sağdan və soldan. Görək alınır yoxsa yox. Yox, alınmasa, onda bu dəfə hamısını silib də soldakınla soldakını toplayıb yazırsan buradan. Sağdakınla sağdakını, yəni alt-alta toplamada yazırsan buradan. Bunları bir-birinə bərabər götürüb eyni olanları silirsən. Görürsən ki, yerdə olan bir-birinə bərabər olur yoxsa yox. Tərəzilərin bir neçə növü var. Məsələn, rəqəm yazmaq var, əvəz etməsi var, salxım tərəzisi var. Sonra alt-alta toplama, çarpaz toplama var ki, bunun növü çoxdur. İndi bunun alt-alta toplama ilə çarpaz toplamanı öyrəndik, amma mən o bir dərs ayırdığım dərsdə o bir növlərin hamısını izah etmiş olacağam. Yoldaşlar, 13-cü sualda qanunauyğunluq belədir. Çıxma verilib. Bu ədədlərin şifrələnməsi, yəni şifroqram adlanır. Nədən, hansı hərfdən 5 çıxanda 8 qalar? Gərək bu olsun ki 13, olsun ki 13-dən 5 çıxanda 8 eləsin. B-dən B-ni çıxıb 9 yazıbsa, bu deməkdir ki, B-dən bir vahid sağa verib. Və ondan B-ni çıxanda 9 qalır. Və artıq bu bir vahid kiçilibsə, kiçiləndən sonra həmin o biri B-ni bundan çıxmaq olarmı? Olmaz. A-nın bir vahid B-yə nə etməlidir? Bir vahid verməlidir A. Və sonradan A-nın özü bura 3 kimi düşüb. Deməli, A-nın özü 4 imiş. 4-dən bir vahid sağa veriblər. Və bu ədəddən bu ədədi çıxanda nə qalıb? 9 qalıb. B-nin nə olması? B-nin nə olması bizə lazım deyil. A 4-dür, C isə 3-dür. Cəmi isə 7 eləyir. B burada 1 də ola bilər, 2 də ola bilər, 3, 4, 5, 6, 7, 8 də ola bilər. B istənilən rəqəm yazsan, cavab doğru çıxacaq. Məsələn, 413-dən 15 çıxanda da belə qalır. 423-dən 25 çıxanda da 398 qalır. Əsas məsələ C-dən 5 çıxmaq olmazdı deyə B-dən bir vahid verəndə A-dan bir vahid sağa verməli olduğumuz məcburiyyətində qaldığımıza görə və sonradan A bura 3 düşdüyünə görə A-nın 4 olduğunu və 13-dən 5 çıxanda 8 qaldığını da bilmək lazım idi. Sürətli şəkildə hər birini deyirəm. Sonda hansı sualı başa düşməsəz, şəklini çəkib mənə atarsınız. Z-dən Z çıxıb 0 yazıb.
2-dən 4 çıxmaq olmaz. Yəqin ki, y-dən bir vahid alıb və 12-dən 4 çıxıb 8 qalıb. Burada y-dən bir vahid sağa verəndən sonra bu y-i çıxmaq olmaz. Məsələn, nə olur olsun, məsələn, bir təsəvvür etməyiniz üçün yazıram. 8 8-dir təsəvvür edin. 8-dən 8 çıxanda normalda 0 eləyir. Amma bu 8-dən bir vahid sağ tərəfə verəndə onun yerində artıq 7 qalır. 7 əvvəldən bir vahid alıb 17-dən 8 çıxanda 9 qalır. Hər variantda bir vahid sağ tərəfə verəndən sonra ədəddən o bayaqçı rəqəmin özünü çıxırsansa onun yeri həmişə 9 qalır. 7-dən bir vahid sağa vermişdik, qalıb 6. 6-dan 3-ün çıxanda 3 qalır. X-dən X-in çıxanda da 0. 39, 80 sizin cavabınızdır. Təkrardan deyirəm, başa düşmədiyiniz olsa sonra mənə xatırladarsınız. Baxıram ki, burada 3 rəqəmli ədədin özündən tərsini çıxıb. Bunun üçün sizə bir qayda demək istəyirəm. Yəni, A-B-nin baxan kimi 3 olduğunu görməyiniz üçün. 211 çıxaq 112. Yəni, bunu çıxanda bir xoşuma gəlməyəcək. Gəl bunu dəyişim eləyim 411 çıxaq 114. ABB fikrim BAA 3 rəqəmli ədədin özündən tərsini çıxanda görək nə alınacaq burada. Bir vahid sağa versək, bu qalacaq 7. Burada fərqi yoxdur, bu ədədə əsasən yazmamışam, bu hərflərə əsasən yazmamışam, özümdən yazmışam, başqa şey izah etmək istəyirəm. Burada 0 qalıb. 0-dan bir vahid sağa, 0-dan artıq 1 çıxmaq olmaz, 4-dən bir vahid sağa verirəm. 10-dan 1 çıxsam, aydın məsələdir ki, 9-umuz qalacaq. Burada da 3-dən 1 çıxanda qalacaq 2. Eləmi? 297-miz öz yerində. Mənim sizdən soruşmaq istədiyim odur ki, 4-dən 1 çıxanda neçə qalır? Qalır 3. Bəs niyə bura 2 yazıblar? Çünki 1-dən 4 çıxmaq olmazdı. Bu 1-dən 1 vahid sağa vermişdik. Yerində 0 qalmışdı. Və 4-dən 1 vahid sağa vermək məcburiyyətində qaldığımıza görə yerində 3 qalmışdı. Və bu xəyalən 3-dən 1 çıxanda 2 qalmışdı. Mən sizdən soruşsam ki, 4-dən 1 çıxanda neçə qalır? Siz deməlisiniz ki, müəllim, bura nə yazıblarsa 2 mi yazıblar? Ondan bir vahid böyük ədəd. Hər zaman belədir. İndi A-dan B-ni çıxanda neçə eləyir? Bura nə yazıblar? 2 mi yazıblar? Deməli, ondan bir vahid böyük ədəd. 3 olmalı. Müəllim, biz bunu 100A Bir də bir qayda deyim sizə. 3 rəqəmli ədədin özündən tərsi çıxılanda ortadakı rəqəm həmişə 9 olur. Kənardakı rəqəmlərin cəmi də həmişə 9 olmalıdır. O hansı? Bu belə qaydadır. Bu konkret qaydadır. Bu riyaziyyatın qaydasıdır. Yəni, siz indi məsələn belə yazsaq, ABC çıxaq CBA. Məsələn, bura yazsalar ki, 300, məsələn, burada bir dənə D, məsələn, burada bir dənə A yazıram. A yazmıram, bir dənə Y yazıram, məsələn. İndi bunların, mən deyirəm ki, məsələn, birinci A çıxaq C-ni tap, ikinci D-ni tap, üçüncü də Y-ni tap. Sual olaraq belə qoysam. Birinci deyəcəksən ki, müəllim, 3 rəqəminin özündən tərsini çıxanda, bu konkret olaraq qaydadır ki, ortadakı rəqəm həmişə 9 olur. Deməli, D 9. 396. 3 ilə nəyin cəmi 9 eləyər? 6-nın. Deməli, Y 6 olmalıdır. A-dan C-ni çıxanda burada 3 yazıblarsa, normal vəziyyətdə 4 imiş. Baxın, Məncə elə o 100 bayaq dediyimiz kimi ABC, BC, CBA 3 rəqəmli ədədin özündən tərsini çıxırsansa, ortadakı 9, kənardakıların cəmi 9. A-dan C-ni çıxırsa, bura 4 yazıbsa 5-dir. Dayı, sizə nə önəmlidir? Vaxt çox önəmlidir. Ona görə bunu beləcə bilmək lazımdır. Sizə kifayət qədər çətin düşür. Yəni, o qədər işləyəcək, o sualları da göstərəcəm. Deməli, A ilə B-nin cəmi 11-dirsə, bizdən A vur B lazımdır.
Gəl belə yazaq. Bunu tənliklər sisteminə yazacağam. A plus B bərabərdir 11-ə. Buradan AB neçəymiş? Bax, A-dan B-ni çıxanda 6 yazıblarsa, onda A minus B deyəcəm İsmail bəy. A minus B 7 olmalı. Çünki A-dan B-ni çıxmaq olursa, B-dən A-nı çıxmaq olmur. A-dan B-ni çıxmaq mümkünsə, B-dən A-nı çıxmaq olmaz. Onda A-dan bir vahid sağa verəndən sonra həmin o B-ni çıxanda bayaqçı qaydadır. 6 yazıblarsa bir vahid böyüyü, yəni 7 olmalıdır. Alt-alta toplasaq B-lər islah. 2A bərabərdir 18, A bərabərdir 9. A 9-dursa B 2-dir. 1-i 9, 1-i 2, 9 dəfə 2, 18. Və yaxud xanımın dediyi qaydanı yazmaq istəyirəm. Elə bu sual üçün. Təhlik 10-luq. Bu AB 2 rəqəmli ədəddir. Biz də bilirik ki, 2 rəqəmli ədədlər 10A plus B kimi açılır. Yəni, yuxarıdakını açacağım 10A plus B. Bu B-anı belə açacağıq. 10B 1A. O gün demişdim əslində. Qarşısında minus olduğuna görə bunun hər ikisinin işarəsi dəyişib minus olacaq. Və bu cəm 63-ə bərabərdir. 10A-dan 1A çıxanda 9A, 10B-dən 1B çıxanda 9B bərabər 63-ə. Hər tərəfi 9-a böləndə A minus B bərabərdir 7-yə. Və görürsünüz, yenə şey alınır. A plus B də 11-dirsə, qalanı bayaq yazdığım kimidir. Deməli, bu sualda da elə həmin sualdır. K eldən L K-nı çıxıb. K-dan L-i çıxıb, bura heç nə yazmayıb. K-dan L-i çıxmaq olarsa, L-dən K-nı çıxmaq olmaz. K-dan L-i çıxanda bura 0-dırsa, deməli, normal vəziyyətdə K-dan L-i çıxanda bura 1 eləyirmiş. K plus L də 15-ə bərabərdir. Biri 8-dir, biri 7. 2 L-lər getdi. 2K bərabərdir 16-ya, K bərabərdir 8-ə. K 8-dirsə, o biri 7-dir. 8 dəfə 7, 56. Magistratura yazılaşanda işləmişsiniz. Yaxşı. Bax, fikir verin. A, B, B. A, B, B. A, B, B. Sütun boyu üçü də A, A, B-dirmi? Sütun boyu, eyni şey hərflərdir də sütun boyu. Deməli, bunun sonu 1 ilə bitir. Elə. Gəlin sizə asan yolunu deyim. A üstəgəl. A üstəgəl. B. Görürsünüz? 2 dənə A, 1 dənə B. 2 dənə A, 1 dənə B, 2 dənə A, 1 dənə B-nin cəmi lazımdır elə. Ortadakıları silin. Ən birinci ilə ən axırıncını yan-yana qoyun. Olsun 11. Məsələn. Buradan da bilirəm ki, A çıxaq B 0-dırsa, deməli A çıxaq B normal vəziyyətdə 1 imiş. İndi bunu izah edəcəm. Gözləyin. Səbirli olun. Alt-alta topla. B-lər islah olunur. 3 dənə A bərabərdir 12-yə, A bərabərdir 4-ə. A 4-dürsə, onda B 3-dür. 4 dəfə 3, 12. Yaxşı, bəs soruşsaz ki, bu niyə 11 oldu? 2 dənə A, 1 dənə B. Bax, 11, 1 yazaq, 1 yadda. Bu da 11 eləyirmi? 1 yadda, 12. 2 yazaq, 1 yadda. Bu da 11 eləyir, 1 də yadda, 12. Deməli, 2 dənə A, 1 dənə B-nin cəmi 11 olmalıymış. 20 nömrəli test tapşırığında 8-dən nə çıxanda 7 qalır? 1. M1 isə burada da 1-dir. 1-dən 7 çıxanda necə qalır? 4. Yaxşı, M K. K 4-dürsə burada da 4-dür. 4-dən bir vahid sağa versəm, qalacaq yerində 3. 3-dən nə çıxsam? 1 qalar. 2. Gəlirəm bura. L 2-dir. Burada da 2-dir. K 4-dür. Burada da 4-dür. M-də 1-dir. 42-dən 14 çıxanda 28 qalır. N 8-dir. Növbəti sualımız bayaq dediyimdəndir, bax. 2 dənə A, 2 dənə B. 2 dənə A, 2 dənə B. Sütun boyu 2A, 2B var. 2A üstəgəl 2B. Bərabərdir. Sonu bunun 0-la bitir. Deməli, bu ya 10 eləyir, ya 20 eləyir, ya 30, ya 40 eləyir, elə. Bunun əvvəldə neçə var? 33 varmı? Deməli, bu 30 eləyirmiş də. Hardan tapdım? Ortadakı rəqəmi sildim, qıraqdakıları 3 ilə 0-ca yanaşı yazdım. Çünki bu 30 eləyirmiş ki, 0 yazıblar 3 yadda qalıb. Burada da 30 eləyir. 3 də yadda 33. 2A plus 2B 30-dursa, A plus B 30-un yarısı. Yəni 15-dir. Növbəti sualımız
3 rəqəm yazmaqla olacaq. 3 dənə B-nin cəmi 2 ilə bitirsə, gərək bu 3 dənə 4 olsun, elə? 3 dəfə 4 12, 2 yazaq, 1 yadda. Bu da 3 dənə 4-dürsə, 3 dəfə 4 12, bir də yadda 13. 3 yazaq, 1 yadda. B 4-dürsə, burada da 4-dür. Və bu 1 yadda ilə 4 olursa, deməli əvvəl 1 imiş də bu. Bu biri 1-dir, biri 4-dür, o biri də 3-dür. Cəmi də 8-dir. B ilə B-nin cəmi 8-dirsə, bu 4-dürmüş. B burada da 4-dürsə, A2-dir. A2-dir, B 4-dürsə, 4-ün üstə 7 gəlsəm 11 eləyir. 11 yazaq 1 yadda. Gərək bu 6 olsun ki, üstə 8 yanında, 2 yanında 8, üstə 1 də yaddasa olsun neçə? Olsun 9. Deməli, C neçəymiş? 6-ymış. B ilə B-nin cəmi 2 ilə bitirsə, ya bu 1-dir, ya da 6. B-nin yerinə 1 yazanda gərək bu 14 olsun. A ilə B də rəqəmdir. Rəqəmlərdə 0-dan 9-a qədərdir. 0 və 9 daxil olmaqla. Ona görə B-nin yerinə 6 yazmalıyam. 6 yazası olsam gərək A9 olsun. A9-dursa, aydın məsələ idi. Bax, B-nin 6 olduğunu buradan da görürdüm. Çünki 7-nin üstünə gəlsəm 3-lə bitər. 6. 13, 3 yazaq 1 yadda. 9-un üstünə 5 gəlsəm, eləyəcək neçə? 14. Amma 5 yox, 4 gəlməliyəm. 4 gəlməliyəm, 13 eləsin, bir də yadda 14. D-nin qiyməti 4-üymüş. A8-dir deyir yoldaşlar. Tamamilə doğrudur. A8-dir. Tamamilə doğrudur, səhv eləmişəm. B6-dır. 6 üstə gəl 6, 12, 2 yazaq 1 yadda, eləmi? Bu gərək 8 olsun ki, 14, bir də yadda 15 eləyə bilsin. Yaddan nəzərə almamışam. A8-dir. Onda bu 13, 3 yazaq 1 yaddadırsa, gərək bu olsun, deməli, 6, yox, 5. 5 olsun ki, 5 olsun ki. 5 üstə gəl 8, 13 eləsin, bir də yadda 14 eləsin. Demək ki, D-nin qiyməti 5 imiş. A variantı. Bu suala baxırıq. K ilə L var, görürsünüz, K, L. Sütun boyu K ilə L var. Eləmi? Cəmləri eynədə də eləməlidir. Ortadakını sil, qıraqdaşları yaz yan-yana. K üstə gəl L bərabərdir 13. Görürsünüz, burada 13, 3 yazaq 1 yadda. Burada da 13 imiş, bir də yaddası eləyib 14. K ilə L-in cəmi oldu 13. Görürsünüz, L, M, K. L, M, K. Sütun boyu eyni hərflər deyilmi? L-in, M-in, bir də K-nın. Üçünün cəmi neçədir? Ortadakını sil, qıraqdaşları yaz yan-yana. 18 imiş. K ilə L-in cəmi 13-dürsə, gərək onda M5 olsun ki, onun üçün üstə 5 gələndə 18 eləsin. Yaxşı, M5-dir. K ilə L-in cəmi də 13-dür. Bu ikisinin cəmi 13-dürsə, onun üçün üstə 5 gələndə 18 eləyir. 8 yazaq 1 yadda. M də 5 idi. Bir də yadda ilə bir yerdə 6 elədi. Doğru cavab C variantı. 26-cı sualda deməli, nə edəcəyik? Biz burada nə edəcəyik? Burada rəqəm yazaraq həll etmək olar. Görün. 1 üstə gəl 2, 3 eləsin. Bu 1 yazsam 1 nəyinsə cəmi olmaz. Onda N K ilə M-in cəmidir. Belə çıxır. Burada yazım K üstə gəl M bərabərdir N. Burada da K bərabərdir M ilə L-in cəminə. K-nın yerinə aparıb M üstə gəl L yazsam necə olar? M üstə gəl L üstə gəl M bərabərdir nəyə? N-ya. Buradan M ilə M-in cəmi 2M eləyir. Ya da ki 2M yox, elə M üstə gəl M olsun. Bu L-nı sağa atanda N çıxaq L deyilmi? N çıxaq L. Nəyə bərabərdir? M üstə gəl M. Bəli. Rüsailə xanım doğru deyir. D variantı olmalıdır. Növbəti sualımız olacaq bu. Və fikir verin KL. Eləmi? K ilə L-in cəmini soruşursa,
Ortadakıları sil, bu 15 eləyirmiş. Niyə 15? Çünki 15, 5 yazaq 1 yadda. Burada da 15, 1 yadda 16, 6 yazaq 1 yadda. Burada da 15, 1 yadda 16 imiş. K ilə L-in cəmi 15-dir. Bir əvvəldəkini, bir də sondakını götür. Buna bax, L ilə M-nin cəmi, fikir verirsiniz. Bərabərdir nə? 1-dən 3, 13-ə. Buna baxın indi. Bunları mən alt-alta qaynanayım. Alt-alta çıxsam, amma necə? Aşağıdan yuxarını çıxıram. L-lər olur islah. K çıxaq M. 15-dən də 13-ün çıxanda 2 qalır. Bu 1-i 2-dirsə, o birisinin hamısı 2-dir. B variantı. Növbəti sualımız budur. Yaxşı. N hərfinin yerinə bu üçünü yazaq. Görək nə verir. K üstəgəl M üstəgəl L. N'in yerinə K üstəgəl tamamilə doğrudur. L yazanda bu mənfi bunun üçün elə bir bundan bunu çıxıram. Eyni şeydən eyni şey çıxanda 0 qalır. Yaxşı. L 7 ilə bunun cəminə bərabərdir. Deməli, belə görünür ki, L bərabərdir K üstəgəl 7-dir. Burada da belə görünür ki, M K ilə L-in cəminə bərabərdir. Bu da bir dənə yaxşı görək. Deməli, mən burada əvəz etmək istəsəm, nə edə bilərəm? L-in yerinə gətirib bunu yazsam, 2K plus 7 eləyəcək. K ilə L-i çıxmaq istəsəm, yenə də gətirib bir şey verməyəcək. Bəlkə rəqəm yazaq. Məsələn, K-nın yerinə mən gətirib 1 yazmaq istəsəm, bu olacaq 8. Bura 8 yazsam, bura 1 yazsam, bura 9 olacaq. İndi soruşa bilərsiniz, niyə deyəcəm? L 8, K da 1. 8 dəfə 9, 70. Niyə soruşa bilərsiniz ki, müəllim, niyə K-nın yerinə 2 yazmadınız ki? 2 yazanda bu eləyir 9. Bu 9-dur, bu 2-dirsə, bu 2, bu 9-dursa, 29-un üstə 92 gələndə 121 eləyir. Bu isə mm-dir. 2 rəqəmli mm 121-ə bərabər ola bilməz. Ona görə K-nın yerinə mütləq 1, L-in yerinə isə 8 yazmaq lazım idi. L-in yerinə 8 yazan kimi də M9 olur və bunların hasili 72 verir bizə. Burada eyni söhbətə oxşuyur. A-nın yerinə məsələn cəmini 3-ə vursaq, A-nın yerinə gətirib nə yazmaq olar? A-nın yerinə elə bir ədəd yazmalıyam ki, 5-in üstünə gələndə nəsə alınır da, elə deyilmi? Demək ki, 5-dən böyük ədəd olmalıdır. 5-dən böyük ədəd 6 olsun. 6 üstəgəl 3, 9 eləyir. O da 6-dır. A6-dırsa C1-dir. C1, B9, A6. 16-nı 3-ə vurdum, 48 oldu. 31. Bir rəqəmliləri toplayıb 2 rəqəmli alanda bu konkret qaydadır ki, əvvələ çıxan rəqəm 1 olmalıdır. Məsələn, 9 ilə 8-i toplayırsansa, bu 10 neçə eləyir də? Bu 20-yə çata bilmir axı. Həmişə əvvələ çıxan rəqəm 1 olur. K oldu 1. K 1-dirsə, K 1-dirsə, deməli, M-in yerinə, burada N deyir nəyə bərabərdir? Yaxşı. Gətirib, burada mən bunun yerinə yazsam, tutaq ki, 8. 8, özünə yazdım. 16 eləyirmi? Burada L-nın yerinə 8, bunun yerinə 6 yazanda 16-nı gərək 2-yə bölüm ki, 8 düşündür. İstənilən rəqəm yazsan, cavab çıxacaq. Daha doğrusu 2-yə. 2-yə bölüm 8 düşsün. Çünki 2 dənə L-nı toplayıb da K-yım almaq,
KM-i nəyə böləndə L düşür? Yəni KM-i nəyə böləndə bunun bir dənəsi düşür? 2-yə. Məsələn, burada 3 dənə L-ni toplasaydı əgər, KM-i nəyə bölsəm bir dənəsi düşəcək? 3-ə. Məsələn, 2 dənə olduğuna görə ikisinə 2-yə bölmək lazım oldu. Burada bir rəqəmləri toplayıb 2 rəqəmli alıbsa, əvvələ çıxan rəqəm həmişə 1 olmalıdır. K-nın yerinə 1-i yazdım. K burada da 1 yazıram. M-in yerinə KL yazsaq, sizə mən bir dənə gözəl bir qayda demək istəyirəm. M hərfi K ilə L-in cəminə bərabər deyilmi? M-i silib yerinə K üstəgəl L yaza bilərəm də. Toplama zamanı sonuncu sütundan eyni hərf cavaba düşərsə, digər hərflərin cəmi K ilə L-in cəmi 10 olmalıdır. Soruşa bilərsiniz ki, niyə ay mənim? Soruşa bilərsiniz. Niyə desəz, mən belə deyərəm. 465 216 bir də bu ədədlər. Bunların cəmi nə verir bizə? 15. 5 yazaq 1 yadda. 11 1 yaddamız var. 11 1 də yadda 12. Sonuncu sütundan toplama zamanı sonuncu sütundan eyni hərf cavaba düşərsə, görürsünüz, eyni rəqəm cavaba düşüb. 5-i götürüb cavabda yazıblar. 6 ilə 4-ün cəmi 10 eləyir. Həmişə belədir. Digər sütunlarda 1-i götürüb cavabda yazıblar elə. 6 ilə 3-ün cəmi neçə eləyir? 9. Bu həmişə belədir. Bu 2-ni götürürsünüz, görürsünüz cavabda yazıb. 4 ilə 5-in cəmi neçə eləyir? 9. Bax, bu həmişə belədir. Konkret olaraq bir qaydadır. Mən də ona əsasən yazdım. Baxırıq növbəti bir suala. Hansı sualda qalmışdıq? Buna baxdıq. Buna baxdıq. Baxırıq 33-cü suala. Baxan kimi görürəm x, y, z-in cəmi 14. Bu üçünün cəmi 14. X ilə y-in cəmi isə z-dir. Deməli, mən z-in yerinə x plus y yaza bilərəm, eləmi? 2 dənə x plus y-in cəmi 14-cə gəlib bir dənəsi 7 olsun da. Növbəti sualımız metro, bir də bu. Elə bu 1, 2, 3, 4, 5'dir. 5, 4, 3, 2, 1. Başqa bir ehtimalı yoxdur. 1, 2, 3, 4, 5. 5 faktorial. 120. Başqa bir mümkün halı yoxdur. Bu sualı artıq bayaq xanım dediyi qaydada yazacağım. Keçən dərs izah eləmişdim bunu. Təhlil olunaq yüzlük. 100A üstəgəl 10B üstəgəl 1C. Bunu artıq qarşısında minus olduğuna görə 100C 10B 1A'nı yazacaqsan, amma qarşıları minus olacaq. Məxrəcdə 10A 1C. Bu C-anı 10C 1A yazacağıq. Qarşıları minus minus. 100A'dan 1A çıxanda 99'a 10B'lər islah 100C'dən 1C çıxanda 99C eləyir. Məxrəcdə də 10A'dan 1A çıxanda 9A qalır. 10C'dən 1C çıxanda 9C. Sürətdən 11-i mötərizə xaricinə çıxartsaq 9A çıxaq 9C. Məxrəcdən də elə 9A minus 9C'dir. Bunlar ixtisar gedir, cavab qalır 11. Burada başqa bir ehtimalı 1'in üstə 1 gələndə 2 eləyir, 2'nin üstə 2 gələndə 4 eləyir, 4'ün üstə 4 gələndə 8 eləyir. Əgər K-nın yerinə 2 yazmaq istəsəm, bu n 8'i aşıb keçəcək, 9'u aşıb keçəcək və rəqəm olmaqdan çıxacaq. Ona görə yalnız və yalnız bu mümkün hal keçərlidir. Gətirib qiymətləri yerinə yazsan.
Bir dənə 1-dən 8 çıxanda 3-lə bitən 393-dür. Növbəti sualımız S. Biz bayaq demədiyim ki, S K ilə L-in cəmi 1-dir. L ilə K-nın cəmi K ilə eyni hərflər olmalıdır. Bir əvvəldəki, bir də sondakı. Yəni K ilə L-in cəmi neçəymiş? Yanaşı qoyanda 11 imiş. 11-dirsə 1 yazaq, 1 yadda. Onda burada da 11 eləməlidir. 1 yadda olanda olur 12. Burada da 11-dir, 1 yadda eləyir 12. Yəni S-in qiyməti 12-dir. 2-dir yəni, sadəcə 2. Bu sualda K olduğu kimi cavaba düşübsə, belə çıxır ki, bu L0 imiş. L0-dırsa, 0-ı nəyə vursan vur, 0 olacaq. Bunu da bayaqçı kimi açıb yazacaqsınız. Təhliyonluq, yüzlük. Təhliyonluq, yüzlük şəklində yazıb açıb yazacaqsınız. Cavab da 1 alınacaq. 40-cı suala baxırıq. Deməli, belə çıxır ki, sağ tərəfdə toplama olduğuna görə KLM 9-u silirik, 18. Deməli, KLM 3-ünün cəmi eləyir 18. Sonra baxırıq sol tərəfdəkinə. K-dan elini çıxanda M qalır. K-dan bizdən də K-nı soruşur. Bizdən də K-nı soruşur. Bu eli sağa açsam M-lə L-in cəmi K deyilmi? Bu M-lə L-in yerinə mən K yazsam, K ilə K-nın cəmi 18 isə K 9 imiş. Məsələ bitmişdir. Yaxşı. Buna da sabah baxarıq. Bunlar isə qeyri-aşkar, daha doğrusu hasil olan şifrəqləmlərdir. Gözəl insanlar, sınaq 1-də format belədir. İmtahanda olduğu kimi 75 sualdan ibarətdir. İmtahanda olduğu kimi rəqəmsal hissəyə bölünüb, abstrakt hissəyə bölünüb və verbal hissəyə ayrılıb. Verballar əsasən qəbulun verballarıdır. Rəqəmsallarda diaqram, histoqram, qrafik, abstraktda fiqurlar, verbalda isə mətnlərdir. Bilirəm, kimlər olmuyorsa işləyəcəksiniz də. Ben ona görə atıram ki, hamı görsün. O əvvəlki işləyən yoldaşlar var idi, səhvlərinə baxmamışdıq. Sabah bu 75 dənə sualın müzakirəsi olacaq. Plus bu qeyri-aşkarlar. Gözəl insanlar, sınaq 1-in linkini birazdan atacağım qrupa rekordumuzla birlikdə.